Bugündən ölkəmizdə icbari tibb sığortasının ikinci mərhələsinin tətbiqinə başlanılıb. Artıq ölkənin daha 36 şəhər və rayonun Gəncə, Naftalan, Şirvan, Qazaq, Aksdafa, Tobuz, Şəmkir, Qədəbəy, Daşkəsən, Samur, Göyğöl, Göranboy, Xocalı, Bəyləqan, Xocavənd, Ağcaqəbədi, Laçın, Bərdə, Füzuli, Ağdam, Tərtər, Kəlbəcər, Assara, Lənkəran, Lerik, Yardımlı, Masallı, Cəllabat, Neftçala, Biləsuvar, Cəbrayıl, Salyan, İmişli, Saatlı, Sabirabad və Hacıqabul icbari tibb sığorta sisteminə qoşulub. Sonuncu mərhələdə aprelin 1-dən isə Bakı, Sumqayıt, Abşeron, Xancəndi, Qubadlı, Zəngilan və Şuşa əhalisi icbari tibbi sığorta ilə əhatə olunacaq. Tibbi sığorta haqqında qanun əsasən bu ilin yanvarın 1-dən dövlət, qeyri-dövlət, neft və qeyri-neft sektorlarında çalışanlardan, mülki hüquqi xarakterli müqavilələrlə işləyən fiziki şəxslər və sahibkarlığ fəaliyyəti ilə məşğul olan fiziki şəxslərdən icbari tibbi sığorta haqlarının toplanılmasına başlanılacaq.